hörmət bizim borcumuzdur. İslam dini mehribanlıq və məhəbbət dinidir. Bu din valideyni sevməyi və ona hörmət etməyi tapşırır. Ata və ananı sevmək, onlara hörmət etmək böyük savabdır və uca Allahın bəyəndiyi işlərdəndir. Valideynin sözünə əməl etmək, göstərişlərini yerinə yetirmək hər bir övladın borcudur. Ata ananı incitmək və onlara hörmətsizlik etmək böyük günahlardan sayılır və Allahın qəzəbinə səbəb olur. Bir gün bir nəfər Həzrət Muhammədin yanına gəlib ondan soruşdu. Ey Allahın Peyğəmbəri, mən kimə daha çox yaxşılıq etməliyəm? Həzrəti Peyğəmbər belə dedi. Anana. O adam soruşdu. Sonra kimə? Peyğəmbər buyurdu. Anana. Həmin adam bir də bəs sonra kimə? Soruşduqda Həzrəti Muhammed buyurdu. Sonra atana. Ata-anamız bizə hamıdan çox mehribandır. Onlar həmişə bizim rahatlıq və xoşbəxtliyimizi istəyir və bunun üçün çox zəhmət çəkirlər. Biz də onların zəhmətlərinin qədrini bilməliyik. Quran-ı Kərimdə deyilir, Allahdan başqasına ibadət etməyin və valideynlərinizə yaxşılıq edin. Bəqərə surəsi 83-cü ayə. İnsanların ən yaxşısı ata-anasına qayğı göstərən şəxslərdir. Sevimli Peyğəmbərimiz Həzrəti Muhammed buyurmuşdur. Ömrünün uzanmasını və ruzunun artmasını istəyən kəs valideyninə ehtiram etsin. Biz ata və anamızın həmişə bizdən razı qalmalarına çalışmalıyıq. Çünki onlar bizdən razı qalarsa, Allah da razı qalacaqdır.